özünü o ifadə formaları daha çoxdur. Bəli, bəli. Yəni Azərbaycanda şairə qadın daha çox ah nalə. Ya düşünün indinin özünə kimi mənə Facebook səhifəmə yazıb gözlərinizdə kədər var deyən adamlar. Yəni onlar harda gördün dünə bunu? Ya amma var bir. Kədərə saldınız da çox kədərli mövzulardan danışdınız. Ona görə yəni lazım olanda olur. Mən demirəm yoxdur, amma yəni çox rahat belə gülürəm, danışaram. Bir gün adam yazıb ki, gözlərinizdə kədər var. Mən deyirəm ki, yox qardaş, çox sağ olun, yoxdur. Yəni hər şey yaxşıdır, təşəkkür edirəm.